Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu vesselamu ala men la nebiyye ba'de hemme ba'de. Babun ma ca'e fil ellev, yani feslin adı lev hakkında gelenler barisinde. Yani lev nedir? Eğer. Yani eğer demek. Olar yoksa yok. Ha? Ve deyir müellif Əl-İmran suresi 154. ayəni gətirir dəlil olaraq. Allah təala buyurur: "Yəquluna lev kana lana min el-əmr şey'un ma qutilna hahuna." Onlar deyirlər, yəni münafıqlar deyirlər, "Lev əgər, yəni lev nədir? Əgər kana lana min el-əmr şey, əgər bu işdə bizim hansısa bir hiləmiz, yəni hansısa bir neyimizsə olsaydı, mə qutilnə həhuna, biz burada ölməzdik. Yəni, bizim üçün bir şey olsaydı, biz burada ölməzdik. Yəni, əgər. Deyir ki, ey, minəl va'id və nəhi əndəl umurul məkruhə. Yəni, fəslin adı nədir? Ləv barəsində gələnlər haqqında. Ləv, yəni əgər. Sözü barəsində gələnlər haqqında. Yəni, onun qadağa olunması və ona, yəni vaid, hədə olunması. Yəni şəriətdə yəni lev kəlməsini işlətmək qədərə qarşı nə var buna? Hədə var və qadağa var. Indal umuril makruha. Nə vaxtı? Nə vaxt ki xoşa gəlməz işlərdə bunu işlədirsənsə, başa gələn müsibətlər, xoşa gəlməz işlərdə yəni qədərlə cərəyan edən müsibətlər, xoşa gəlməz işlərdə levni işlədəndə onda düşürsən həmin bu qadağaya. Li ma fihi min al-ish'ar bi adam as-sabr wal-asa ala ma fat. Çünki burada deyir, yəni səbirsizlik düşüncəsi var və həmçinin deyir, yəni ötən bir şeyə qarşı təəssüf, ötən bir şey, yəni əldə olunmayan bir şeyə qarşı təəssüf yaranır. Min ma la yumkinu istidrakuhu, hansını ki, yəni bərpa etmək mümkün deyil. Yəni ötüb keçib bərpa etmək mümkün deyil, ona qarşı təəssüf hissi yaranır və səbirsizlik. Fəl vacib ət-təslim lil-qadar, lakin yəni qədərə təslim olmaq vacibdir. Vəl-qiyam bi-ubudiyyətil vacibə. Vacib ubudiyyə, yəni yerinə yetirmək də vacibdir. Yəni ubudiyyə burada nədir? Qədərə səbir etmək. Və huvə sabr alə mə əsabəl əbdə min mə yəkrah. Yəni həmin o ubudiyyə, vacib olan ubudiyyə nədir? Başına gələn xoşa gəlməz hala görə səbir etmək. Vəl iman bil qadar asl min usulil imani sittə. Və qədərə də iman 3 üsuldan biridir. Yəni daha doğrusu 6 üsuldan biridir, imanın üsullarından biridir. Və sonra deyir ki, və qavlullah əzzə və cəl, və Allah təala buyurur, yəqulunə ləu kənə lənə minəl əmr şey mə qutilnə həhunə, əgər bizlik bir iş olsaydı, biz burada deyir, öldürülməzdik. Qaləhu bədül münafiqin yomu Uhud. Bunu bəzi münafiqlər deyir Uhud günü. Li xavfihim qorxularından və cəzəihim narahatçılıqlarından və xavarihim və onların yəni elə bil ki inamsızlıqlarından. Yəni öz inamsızlıqlarından deyirlər ki, əgər biz burada yəni biz burada nə iş görürük? Nə inirik biz burada? Yəni, bizlik olsaydı, biz burada öldürülməzdik. Yəni. Və qalə İbn İshak, İbn İshak rahiməhullah deyir, Fəhəddəsəni Yəhiyyə ibn Əvəd, İbn Abdullah ibn Zübeyr, ən əbihi, ən Əbdillah ibn Zübeyr. Yəhiyyə ibn Əvəd ibn Abdullah ibn Zübeyr, o atasından, o da Abdullah ibn Zübeyrdan belə demişdir. Qalə Zübeyr, Zübeyr deyir ki, Ləqəd rəəytuni məə Rasulilləhi sallallahu aleyhi və səlləm xinə şdəddəl xavfu aleynə. Mən deyir, Allah Rəsulü sallallahu aleyhi ve sellemlə bərabər olanda, o qorxu bizi bürüyəndə, yəni özümü görürdüm, özümü kənardan görürəm sanki. Ərsəlallahu aleyhinə nəv. Nə vaxt ki, Allah deyir, bizim üzərimizə bir yuxu göndərdi. Fəmə minnə racül illə ziqnuhu fi sadrihi. Sonra deyir, gördüm ki, yəni bizdən hər bir kəs, yəni sahabələr, Uhud döyüşündən söhbət gedir. Hər bir kəs çənəsi deyir, sinəsinə deyirdi. Yəni, mülgüdən.
Gale fe vallahi inni le esme kavli Muattib İbni Kuşeyr. Sonra diyor ki vallahi deyir men deyir Muattib İbni Kuşeyr'in sesini eşidirdim. Bele deyirdi. Me esmehu illa ke hulmi. Onu sankidir bir yuhudaki kimi eşidirdim. Deyirdi ki lev kane lene minel emri şey me kutilne hehuna. Yani bizlik bir iş olsaydı biz burada öldürülmezdik. Yani bunu Muattib İbni Kuşeyr deyir. Fe hafiztu heminha. Ve onu dir bundandır ezberledim bu kelimeni. Yuhulu yuhulu. Ve fi zalika enzelallahu azze ve cel ve o hakta Allah nazil etti ki onlar deyirler ki eğer bizlik bir iş olsaydı biz burada öldürülmezdik. Hemin yani kesin sözünü. Ravahu İbn Ebi Hatim. Bunu İbn Ebi Hatim rivayet etmişti. Sonra der ki Allah Teala dalıca buyurur bu ayende dalıca buyurur. قُلْ لَوْ كُنْتُمْ فِي بُيُوتِكُمْ لَبَرَزَ الَّذ۪ينَ كُتِبَ عَلَيْهِمُ الْقَتْلُ اِلَى مَدَاجِعِهِمْ Onlara de ki, siz hatta evlerinizde olsanız belə, kime ki öldürülme yazılıbsa qədəriyle, o mütləqdir, üzə çıxacaq, yani o yere gəlib çıxacaq ki, haradaki öldürülməlidir. اَيْهَزَ قَدْرْ مُقَدَّرْ مِنَ اللّٰهِ اَزُّ وَجَلْ Yani bu Allah'ın qədəridir, Allah tərəfindən bu təqdir olunub. Hukmun hatmun lazim. Bu deyir, yani öyle bir hükümdür ki, yani qəti baş verən bir şeydir. La mahida anhu ve la menasa minhu. Ondan deyir, nə yayınma var, nə qaçma var. Sonra növbəti ayə bu fəsildə Əl-İmran surəsi, yenidə Əl-İmran surəsi 168-ci ayədir. Allah təala buyurur: "Əllezina qalu li ikhwanihim wa qa'adu law ata'una ma qutilu." O kəslər ki, öz qardaşlarına deyirlər, yəni yenə də münafiqlər, hansılar ki, getməyiblər döyüşə, yürüşə, qaadu, oturublar. Ləu ətə'unə, bizə itaat etsəydilər, öldürülməzdilər. İməd ibn-i Kəsir rahiməhullah təfsirində deyir, Ey ləu səmi'u müşəvvəratənə aleyhim bilqudu və adamil xurucu, mə qutilu mə mən qutil. Əgər müşavirəmizə qulaq assaydılar, ki oturaq çıxmayaq. Onda deyir, yəni öldürülənlərlə bərabər öldürülməzdilər. Və Allah Taala ardınca deyir: "Qul fədrau an anfusikumul mauta in kuntum sadiqin." Elə isə, əgər doğru danışırsınızsa, özünüzdən ölümü deyir, uzaqlaşdırın. Ey izəkanəl quudu yuslam bihi şəxs minəl qatl vəl maut. Əgər deyir, oturuşla bir şəxsdir, ölümdən və yaxud qətildəndir, salamat qalacaqsa, fəyən bəğiləkum əllə yəmutu. Onda elə isə, gərək ki, siz ölməyəsiniz. Yəni, əgər bundan salamat qalırsansa oturmaqla, gərək heç ölməyəsən. Hər dəfə elə otur, ölümdən qaç. Vəl-mout ləbuddə ətin iləykum. Lakin ölüm deyir, mütləq deyir, sizə gəlməlidir. Vəl-okuntum fi burucu müşəyyədə. İstər deyir, hündür deyir, qəsirlərdə olsanız belə. Fədfəu ən ənfusikum mautə in kuntum sadiqin. Sizsə, əgər doğrusunuzsa, özünüzdən ölümüdür uzaqlaşdırın. Qalə Mücahid ən Cəbir ibn Abdillah, Mücahid rahiməhullah, Cəbir ibn Abdullah radiyallahu anhudan rəvayət etmişdi. Nuzilət həzil əyə fi Abdillah ibn Ubey və əshəbihi. Bu ayə nazil olub Abdullah ibn Ubey, yəni münafiq və onun yoldaşları haqqında. Yəni, ənəhu vəlləzi qalə zəlik. Yəni, o özüydü, bu sözü deyən Allah təala ondan hekayə edir. Və əqrəcəl beyhəki ən Ənəs, həmçin beyhəki rəvayət edib Ənəs radiyallahu ənhudan, ənə əbə Talhə qal, əbu Talhə belə demişdi. Qaşiyənə ənəəs və nəhnu fi məssafinə yevmu uhud. Bizi deyir, mülkü bürüdü, biz deyir, yəni, uhud günü səhvimizdə idik. Fəcəli yəskutu seyfi və əxizuh. Və yəskutu və əxizuh. Və deyir, qılıncı düşürdü, qaldırırdım. Düşürdü, qaldırırdım. Yəni, mülkü, o qədər mürgü bürümüşdü ki, yəni, o çətin vaxtı adam yatmır axı, yuxu, narahatçılıq gəlir. Allah təala yəni, mürgü vermişdi. Qali və tayfə uxra, başqa bir tayfə isə münafiqlər, leysə ləhə həmmun illə nfusihim. Onların işi gücü ancaq öz narahatçılıqları idi, öz nəfsi idi. Əcbənu qavm və ərəbuhu, yəni çox qorxaq bir qövmdür.
وَأَخْسَلُهُ لِلْحَقِّ Hak'tan da ne kadar uzak. يَظُنُّونَ بِاللَّهِ غَيْرَ الْحَقِّ ظَنَّ الْجَاهِلِيَّةِ Onlar deyir, Allah hakkında haksız yere cahiliye zenniyle zennedirdiler. اِنَّمَا هُمْ اَهْلُ الرَّيْبُ وَشَكْ بِاللَّهِ عَزْ وَجَلْ Onlar yalnız şek şüphe ehlidirler Allah hakkında. Ve der ki kad ehemmethum enfusuhum. Allah Teala buyurur kad ehemmethum enfusuhum. Onlar deyir özleriyle meşguluydu. Yani özlerinin korkusundaydılar. Yani la yahşahumun nas min al-qalq wal-jaza'i wal-khawf. Yani onları mürgü bürümemişti. Ona göre ki onlar deyir səksəkə içində, qorxu içində idilər. Yazununa billahi Allah barəsində haqsız yerə cahilliyə zənni ilə zənn edirdilər. Yəni pis zənnlər edirdilər. Yəni düşüb yürüşə çıxıb. Bilmir burada nə gəzir. Yəni bir gün öldürürlər, sabah öldürürlər, narahatçılıqdadır. Yəni çünki məqsədi deyildi. Yəni münafiqin orada nə məqsədi var ki? Münafiq hamı gedib deyə gedib. Ki küfrünü gizlətsin deyə. Orada düşəndə qorxu içindədir. Ki öldürürlər. Qali Şeyhül İslam rahimehullah, Şeyhül İslam rahimehullah buyurmuşdu: "Ləmə zəkkərə məvəqə min Abdullah ibn Ubey fi qazvəti Uhud qal." Yəni bunu zikr edəndən sonra, yəni Abdullah ibn Ubey həmin o münafiq Uhud döyüşündə, yürüşündə, yəni onun başına gələni zikr edəndən sonra deyir ki: "Fələm min xəzələ yomu Uhud." Yəni Uhud günü deyir, yəni məğlub olandan sonra belə dedi. Ya da ra'yi və ra'yəh və yəxuzu bir ra'yi sibyan. Mənim deyir fikrimi, öz fikrini qoyub kənara uşaq-uşağın fikrini götürüb. Və ona görə də deyir, belə olacaq da. Münafiq deyir. Ey kəmə in xəzələ məhu xalqun kəsir. Yəni, bir çoxu onunla bərabər, yəni məğlub olanda. Kəni kəsir minhum ləm yunəfiq qablə zəlik. Yəni, ona tabi olanlar. Bundan qabaq münafiq deyildilər. Fikir ver. Bundan qabaq münafiq deyildilər. Vəsvəsə verib də. Fə uləyəki kənu muslimin, deyir, müsəlmanlar idi, Şeyhülislam deyir. Və kənu məhum imən fi dav, əlləzi daraballah bihil məsəl. Onların, deyir, imanı var idi, hansına ki, deyir, Allah misal çəkir, yəni o ışıq. O ışıq yoxdur, ışıq misalı. Yəni, ildırım çaxanda dayanırlar, qaranlıqda gedirlər. Yəni, daha doğrusu, ildırım çağında gedirlər və qaranlıq düşəndə dayanırlar. Yəni, o misal yoxdur. Onlar, yəni, Bəqərə surəsindəki. Hə. Əslən, iman əhli imanda zəif olub, nifaqa çevriləndilər. Çevriləndilər. Fələv mətu qabl əl-mihnə və nifəq, ləmətu əl-əl-İsləm. Onlar haqqında Şeyhülislam deyir ki, əgər onlar, deyir, imtihan olunmamışdan, nifaqdan qabaq deyir. Ölsəydilər, İslam üzərində ölmüşdülər. Və ləm yəkunu minəl müminin haqqan, lakin həqiqi möminlərdən də deyildilər, hansılar ki, imtihan olunanda imtihana qarşı səbr edirlər, sabit qalırlar. Nə də ki, haqqı olan münafiqlərdən də deyildilər, hansılar ki, dərhal, yəni imandan bir imtihana gələn kimi mürtəd olurlar. Və həzə həl kəsir minəl müslimin. Bu da deyir, bir çox müsəlmanların halıdır. Fi zəməninə o əksərihim. Bizim zamanımızda, yəni Şeyhülislam deyir, bizim zamanımızda və çoxlarının deyir halıdır, əksəriyyətinin halıdır. Yəni, əksər müsəlmanların halıdır ki, İzə bütələv bil mihnə əlləti yətədə'da fihə əhlili imən, yənqusu imənuhun kəsirə. Nə vaxt ki, bir imtihan gələndə, imtihan olanda, bəlanla imtihan olunanda, İman əhli imanı sirkələnəndə, naqisləşəndə bunların imanı düşür. Və yunafiqu kəsir minhum çoxsu münafiq olur. Və minhum yəzhəru ər-riddə izə kənəl əduv qalibə. Və əksəriyyəti deyir, düşməndir qalib gələndə mürtədliyini deyir, izhar edir, üzə çıxardır riddəni. Və qəd rəeynə və rəa qayrunə min həzə məfihi ibratun. Və artıqdır biz də və bizdən başqaları da bu halları müşahidə etmişik, hansında ki bir ibrət var. Və izə kənətil əfiyə o kənəl müslimunə zahirinə alə əduvvihim kənu müslimin. Nə vaxt ki salamatçılıqdır, nə vaxt ki deyir, müsəlmanlar düşmənə qalibdilər, zahirdilər,
Onda deyir, bunlar müsəlmandırlar. Müsəlman olaraq qalırlar. وَهُمْ مُؤْمِنُونَ بِالرُّسُلْ بَاطِنًا وَظَاهِرًا O zaman deyir, rəsullara deyir, iman etmiş olurlar batində də, zahirdə də. Yəni, aşkarda da, içində də. لَكِنَّهُ اِيمَانٌ لَا يَسْبُتُ عَلَى الْمِحْنَ Lakin o iman, imtihan vaxtı deyir, sabit qalmayan imandır. Yəni, o iman, imtihan gələn kimi sabit qalmayan imandır. وَلِحَازِ يَكْسُرُ فِي هَا وُلَى تَرْقِ الْفَرَائِدِ وَاِنْتِحَاكِ الْمَحَارِمِ Və ona görə də o hallarda, adi hallarda, onların çoxsunu görürsən ki, fərzləri tərk eləyər və haramları yerinə yetirər. وَهَوْلَ مِنَ الَّذ۪ينَ قَالُوا اَمَنَّ Və o, o kəslərdir ki, kimlər ki, deyirlər ki, iman etdik. فَقِيلَ لَهُمْ Onlara isə deyilir ki, لَمْ تُؤْمِنُوا وَلَكِنْ قُولُوا أَسْلَمْنَا Siz iman etmədiniz, lakin deyin, İslamı qəbul etdik, təslim olduq. وَلَمَّ يَدْخُلِ الْا۪يمَانُ ف۪ي قُلُوبِكُمْ Hələ iman sizin qəlbinizə oturuşmayıb, daxil olmayıb. Ey əl-imanul mutlaq, əlləzi əhluhu humul mu'minuna haqqa. Yəni, mütləq iman, absolut, yəni kamil iman hansı ki, onun əhli haqqı olan möminlərdir. فِنَّ هَذَ هُوَ الْا۪يمَانِ اِذَا اُطْلِقَ ف۪ي كِتَابِ اللّٰهِ تَعَالَى Yəni, həqiqi bu iman qəsd olunur. Nə vaxt ki, Allahın kitabında, yəni, sırf iman zikr olunur, qeydsiz, şərtsiz, qəsd olunan orada həqiqi imandır. Yəni, mütləq imandır, absolut. Kamil. Kəmə dəllə aleyhi əl-kitab və sünnə, necə ki, buna kitab və sünnə dəlat edir. Fələm yəhsul ləhum rayb əndəl mihən və onlar deyir, yəni imtihan halında deyir, onlara deyir, şək şübədir, girmir, imanı deyir, onunla deyir, sirkələnmir qəlbində. Sonra deyir ki, qəvluhu və qədrə eynə və ra'a qayruna min həzə məfihi ibra. Şeyxin deyir bu sözü, deyir, mən, biz deyir və bizdən başqaları da deyir, Bu hallardandır, çox görmüşük, müşahidə etmişik, hansında ki, çoxlu dir ibrətlər var. Dir, bu söz nə deyir? Deyirəm. Nəhnu kəzəlik, biz də həmçinin. Rəeynə minzəlik, bu şeylərdəndir, çox görmüşük. Məfihi ibrətun əndə qaləbətəl aduf. Neydə ki, dir, bir ibrət var. Düşməndir üstələyəndə onların halına baxasan. Min iənətihimul aduva aləl muslimin. Baxasan ki, onlardır nə cürnə? Müsəlmanlara qarşı düşmənədir, kömək edirlər. Vatan fi din və dinə tənə edirlər. Yəni bundan qabaq müsəlman olan indi dinə tənədir. Və izharul adavati və şəmətə. Və öz düşmənçiliyini necə izhar edir? Dini söyməsini, din əhlini söyməsini. Və bəzil cəhd fi itfai nurul islam və özdir cəhdini dir sərf edir İslam nurunu söndürməyə. Və zəhəb əhli və onun əhlinin dir yəni həlak olmasına. Və qeyr zəlik mimmə yətulu zikruhu və bu kimi digər şeylər hansı ki dir bunun zikridir uzanır. Vallahi müstəan. Yəni həqiqətən yəni görürsən ki, düşmən qalib gələndə nə qədər olub? Yəni tarixdə. Yəni düşmən müsəlmanları ələ keçirəndə, elə bizim ölkədə əvvəl ateistlər gələndə necə olmuşdu ki? Yəni baş örtüyünü açdı, nə bilim, bütün elə ki köksünü açdı bu küfrə şirkə. Hələ düşmənçilik də eləyir, yəni Haqq əhli ilə. Sonra deyir ki, Fissahih ən Əbi Hureyrətə ən Rasulullah sallallahu aleyhi ve sellem qal. Səhih hədistə keçir Əbu Hureyrə radiyallahu anhudan ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu. İhris alə mə yənfəvkə və stəin billəhi və lə təəcəznə və in əsabəkə şeyun fələ təqulləu ənni fəəltü ləkənə kəzə və kəzə və ləkin qul qaddar Allah və mə şəə fəələ فِنَّ لَوْ تَفْتَحُ عَمِلَ الشَّيْطَانِ Və Peyğəmbər s.ə.v buyurur, اِحْرِسْ عَلَى مَا يَنْفَعُكَ Səndir, sənə faydalı olan şeyə də həris ol. Yəni, hərislik göstər. وَاسْتَعِنْ بِاللَّهِ وَلَا تَعْجَزْنَ Və Allaha sığın, yəni Allahdan yardım um və bu işdə bir acizlik göstərmə. Sonra deyir ki, وَاِنْ اَصَابَكَ شَيْءٌ فَلَا تَقُولُ Və başva bir müsibət gəldikdə, demə ki, əgər belə etsəydim, belə və belə olardı. Əgər, لَوْ وَلَكِنْ قُلْ Lakin nədir yerinə? قَدَّرَ اللّٰهُ وَمَا شَاءَ فَعَلَ Allah təqdir etmişdi və nə istəmişdi, o da baş vermişdi. Allah istədiyini etmişdi. فَاِنَّ لَوْ
Teftehu amelü şeytan. Çünkü lev kelimesi, yani eğer kelimesi şeytanın emeline kapı açır. Sahih deyəndə, yəni sahih hədis, yəni Müslimdə keçən hədisdə Əbu Hüreyrə rəziyallahu anhudan müəllif bunu yəni müxtəsər gətirir hədisi. Tamamı isə belədir. Peyğəmbər sallallahu buyurmuşdu: "El-mü'minul qavi xeyru və habbu ilallahi minəl-mü'minid dayif və fi kulli xeyr." Güclü mömin Allah üçün daha sevimlidir və onda daha çox xeyir var, nəinki zəif mömində. Lakin hər birisində xeyir var. Sonra dalıcan bu hissəsini deyir: "İhris aləmə yənfəuk." Sən deyir, yəni sənə faydalı olan şeydə hərislik göstər. "Ey fi məişikə və məadikə." Yəni həm dünyanda, həm də axirətə aid olan şeylərdə yəni hərislik göstər. "Vəl murad əl-hirsu alə fi'lil əsbabi allati tənfa'ul abdə fi dunyahu və uxrah." Məqsəddir burada yəni hansı hərislikdəndir? Yəni o səbəbləri yerinə yetirmək hansı ki qula mənfəət verəcək dünyasında və axirətində. "Mimmə şərəəhullahu təalə li ibadihi," hansını kidir Allah deyir öz qulları üçün təyin etmişdi, o səbəblər vacib olan, müstəhəb və mübah olan səbəblər. Yəni o səbəbləri yerinə yetir. Hansılarda ki sənin üçün bir fayda var, o səbəblər hansı ki vacib, müstəhəb, mübah arasında devr edir. "Və yakunul abd fi hali fi'lihi əsbab." Və həmçinin qul deyir bu səbəbi yerinə yetirərkən Allah'a müstəin olaraq edir bunu. Yəni müstəin nədir? Allahdan yardım umaraq, vahdahu, yalnız ondan, duna kulli məsva, ondan başqa heç kəsdən, yəni yardım ummayaraq. Yəni hərislik göstərir bir əməldə və xeyrini də, yəni mənfəətini də Allahdan umur. "Liyyətim mələhu səbəbuhu və yənfəuhu." Ki səbəb onun üçün tam olsun və faydalı olsun. "Və yəkunu eytimadu aləllahi tealə fi zəlik." Və bu işdə deyir, yəni eytimadı tam olaraq Allaha olsun. "Ləənnə Allah tealə huvəlləzi xaləqə səbəb vəl müsəbbəb." Çünki yalnız Allahdır, deyir, səbəbi də yaradan və onun nəticəsini. O səbəbdən yaranan nəticəni. "Və lə yənfəhu səbəb illə izə nəfəəhullahu bihi." Və deyir, o səbəbdir, özü özlüyündədir, fayda verməz. Ta o vaxta kimi ki, Allah tala onu faydalı etməyincə. Ona görə, yəni sən onun faydasında hərislik edirsən, çalışırsan, sənə faydalı olan şey yerinə yetirməkdə səbəb olaraq. Köməyi isə, yardımı isə Allahdan olursan. Çünki Allah onu faydalı edir nəticədə. "Fəyəkunu əqtəməduhu fi fiəli səbəbi aləllah." Və demək, yəni o səbəbi yerinə yetirməkdə də eytimadın nədir? Allahdır. Yəni onu yerinə yetirmək. Yəni Allah tala sənə vacib edən və yaxud müstəhəb, mübah edən bir səbəbi yerinə yetirmək üçün Allahdan kömək umursan, yardım umursan. "Fəfi'lü səbəbi sunna." Sonra deyir, yəni səbəbi yerinə yetirmək özü nədir? Təyin olunmuş bir sunnadır. Allaha təvəkkül etmək isə nədir? Tövhiddir. Yəni tövhid və sunna üzərində olur. "Feyzə cəmə beynəhumə təmmələhu muraduhu biznilləh." Əgər bu iki şey cəm edərsə, onda deyir Allahın izni ilə o istəyinə nail olur, tamamlanır istəyi. Və deyir ki, "Və lə təəcəznə" və aciz olma bu işdə. Yəni acizlik göstərmə, zəiflik göstərmə. "Nun təkiddi xəfifə nəhəhu sallallahu aleyhi və səlləm təəcizlə" yəni təkid olaraq deyir. Nə badə yəni acizlik göstərəsən. Peyğəmbər sallallahu aleyhi və səlləm aciz olmaqdan çəkindirib "Və zəmməhu" və onu qınayıb, yəni acizliyi. "Və aciz məzmum şərən və əqlə." Çünki acizlik həm şəriət, həm əqli cəhətdən nədir? Qınanan bir şeydir. Çünki hədisdə keçir: "El-keyis mən dənə nəfsəhu və əmili limə bədəl məut və l-aciz mən ətbə nəfsəhu həvah və təmənnə aləllahi əl-əməni." Deyir, ağıllı insan, müdrik insan, mən dənə nəfsəhu, öz nəfsini hesaba çəkən və ölümdən sonrasına görə əməl edəndir. Ölümdən sonrası nədir? Ona görə əməl edəndir. Aciz insansı nədir? Mən ətbə nəfsəhu həvah. Öz nəfsini havasına tabi etdirən və Allahdan arzuları uman. Yəni, arzular üzərində yaşayan. Yəni, acizdir. Buna qalan ancaq arzulardır. Əməl etmək istəmir, öz havasına tabi etdirir nəfsini. Yəni, əməl istəmir etsin. Yerinə nə inir? Allahdan arzular umur. Ki, Allah kərimdir, yaxşı olar.
Amma ağıllı müdrik insan nədir? Özünü hesaba çəkir və əməl edir ölümdən sonrası üçün. Fərşədəhu sallallahu aleyhi ve sellem fi həzəl hədis izə əsabəhu mə yəkrahu ən lə yəqul və ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem yönəldir sahabəsini nəyə bu hədisdə? Əgər xoşa gəlməz bir şey başına gələrsə, desin ki, deməsin ki, əgər mən belə etsəydim, belə-belə olardı. Yerinə nə desin? Qaddar Allah. Allah artıq təqdir etmişdi. Və mə şəə fəalə. Və nə istədi, onu da etdi. Ey həzə qadarullahi vəl-vacibə təslim lil-qadar. Yəni, bu Allahın qədəridir və Allahın qədərinə də təslim olmaq vacibdir və ondan razı qalmaq və ondan nə eləmək? Savab ihtisab etmək, ummaq. Sonra deyir ki, feynlə lov təftəhu əməl şeytan. Çünki deyir lov, yəni əgər kəlməsi şeytanın əməlinə qapı açır. Ey ləmmə fihi minə təəssüf. Çünki deyir, o lov kəlməsində nə var? Təəssüf var. Yəni, ötən şeylərə görə təəssüf var. Həmçinin həsrətin çəkmək var onun. Həmçinin qədəri qınamaq var. Və zəlik yünəfi sabr var rıda. Bu da deyir, ziddinə gedir səbir və razılığın. Çünki və sabr vacib. Səbir vacibdir. Və iman bil qadar fərd. Qədərə iman isə fərzdir. Ona görə Allah təala buyurur, Mə əsabə min musibətin fil ardı və lə fi ənfusikum illə fi kitabin min qabl ən nəbraəhə innə zəlik aləllahi yəsir likey lə təəsəv alə mə fətəkum və lə təfrəhu bimə ətəkumullahu bimə ətəkum və Allahu lə yuhibbu kullə muxtəlin fəxur. Allah təala hədis surəsi 22-23-cü ayələrdə buyurur, Mə əsabə min musibətin fil ardı və lə fi ənfusikum Yeryüzündə baş verən bir müsibət və sizin özünüzdə yalnız Allahın deyir, yəni həyata keçirdiyi bir kitabda, yəni bundan qabaq yazılmışdı. Bu Allah üçün deyir, asandır. Likey lə təəsəv alə məfətəkum. Bu ona görədir ki, siz deyir, təəssüflənməyəsiz sizdən yan keçən şeylərə. Nə də ki, deyir, fərəhlənməyəsiz, çox fərəhlənməyəsiz, bimə ətəkum, sizə verilənlərə. Çünki Allah deyir, yəni özündən razı, özünü öyəni sevməz. Yəni, fəxr eləyən özü ilə. Yəni, özünə nisbət eləməsin və nə də ki, yəni, təəssüflənməsin. Qalə Əmirul Müminin Ali ibn Əbi Talib radiyallahu anhu və Əmirul Müminin Ali ibn Əbu Talib radiyallahu anhu buyurmuşdu və səbr minəl iman bi məzilətir rəs minəl cəsəd. İmanda deyir səbir, cəsəddə bir baş kimidir. İmam Əhməd buyurmuşdu, Zəkər Allah sabra fi tis'inə məvdə minəl Qur'an. Allah təala deyir, səbri deyir, Quranda 90-dan çox yerdə qeyd edir. Həmçin Şeyhülislam rəhməhullah buyurmuşdu, Zəkər hədis-il bəb bi təməmihi bu hədisi tam gətirir. Yəni, bu fəsildə olan keçən, bəyək ki, Əbu Hüreyran hədisini tam gətirir Şeyhülislam və deyir ki, dalınca, Thumma qalə fi mənə, onun mənasında buyurur, Lə təəcəz ən məmurin. Sənə əmr olunan şeylərə qarşı acizlik göstərmə. Yəni, zəiflik göstərmə. Yəni, nə ki, sənə əmr olunub vacib və müstəhəb olaraq, sən o işi yerinə yetir və acizlik göstərmə. Və lə təcizə min məqdurin. Nə də ki, deyir, yazılmış bir qədərə qarşı, yazılmış qədərə qarşı yəni qorxu hissi keçirtmə, narahatçılıq keçirtmə. Və minən nəsi mən yecməu kilə əşşərreyn. Lakin bir insanlarda, insanlardan eləsi var ki, bu iki şərridir, cəmidir. Həm aciz qalır, əmri yerinə yetirməkdən zəiflik göstərir, həm də ki, narahatçılıq keçirdir qədərə qarşı. Fəəmrə nəbi sallallahu aleyhi və səlləm bi hirsə ələn nəfi və listiənə billəhi. Hansı ki, deyir Peyğəmbər sallallahu aleyhi və səlləm əmr etmişdi faydalı bir şeyə hərislik göstərmək və o işdə də Allahdan yardım olmaq. Vəl əmr yəqtədi əl-vücub və əmrdəki Peyğəmbər sallallahu aleyhi və səlləm əmri gərəkdirir vacibliyi, ən aşağı dərəcəsi isə nədir? Müstəhəbdir. Və nəhə anil aciz və həmçinin acizlikdən də çəkindirmişdi. Bunu əmr etmişdi, obrusundan çəkindirmişdi. Və qalə innallaha yəlumu aləl aciz və bildirmişdi ki, Allah təala acizliyə görə qınıyır. Və lə aciz diddilləzinəhum yəntasirun. Aciz
Kimin ziddidir, əksidir? Kimlər ki, deyir, yəni Allahdan yardım umurlar. Onun əksidir. وَالْأَمْرُ بِالصَّبْرِ وَنَهِ عَنِ الْعَجِزِ Demək, səbrə əmr gəlib, acizliyə isə qadağa. الْعَجِزِ مَعْمُرْ بِهِ فِي مَوَادِ الْكَسِيرَ Yəni, bir çox yerdə bu iki şey insana əmr olmuşdur. وَذَلِكَ لِأَنَّ الْإِنْسَانَ بَيْنَ əmreyn Bu, ona görədir ki, insan daima iki iş arasındadır. Ya əmr olunan şeylərə səbr edir, ya da ki, başına gələn ya əmr olunan şeyləri səbr edir və acizlikdə, yəni ki, nə olur? Acizlikdən, yəni çəkindirilir. Deyir ki, birinci iş əmrun umira bi fi'lihi. Birinci iş nədir? Yəni iki iş arasındadır. Birinci iş əmrun umira bi fi'lihi. Əmr olunmuş bir yerinə yetiriləsi bir iş. Fə'alehi en yef'alehu və yahras alehi. Qulun üzərinə nə düşür? Onu yerinə yetirsin və hərislik göstərsin. Allahdan yardım umsun. Və bu işdə aciz qalmasın. Aydındır. Və əmrun ikinci işsə usibə bihi min qeyri fiəlihi. Demək, birinci iş hansı ki əmr olmuşdu, onu yerinə yetirsin. Hə? Bir şey. Əmr olunub ki, yerinə yetirsin. Və o da deyir, onu yerinə yetirməlidir. O işdə hərislik göstərməlidir. Acizlik göstərmədən, zəiflik göstərmədən Allahdan yardım ummalıdır. İkinci iş hansı ki usibə bihi min qeyri fiəlihi. Onun başına gəlir, lakin onun orada iştirakı yoxdur. Onun orada feili yoxdur. Birincidə nə idi? Əmr olunub yerinə yetirsin. İkincidə onun yerinə yetiriləsi bir şeyi yoxdur. Başına gələn şeydir, müsibətdir. Aydındır fərq. Birinci yerinə yetirməlidir. Orada deyir, hərislik göstərməlidir, zəiflik göstərməməlidir. Allahdan yardım olmalıdır. İkinci iş başına gələn müsibətdir. Bunun orada feil əmri yoxdur. Yerinə yetiriləsi bir şey deyil. Onun başına gələn bir şeydir. Orada nə inir? Fəaleyhi ən yasbir aleyh və lə yəcizə minhu. O şeydə deyir, nə inir? Üzərinə düşən səbr etməkdir. O işdə narahatçılıq hiss etməmək. Və lə həzi qali bədül uqalə əl-əmru əmran. Və ona görə bəzi ağıl sahibləri deyir ki, əmr iki cürdür. Əmr fihi hilətun fələ təcəz minhu və əmrun lə hilətə fihi fələ təcəz minhu. Yəni, bir iş hansı ki, orada sənin hilən var. Yəni, sən orada bacarığın var, iştirakın var. O işdə deyir, acizlik göstərmə. İkinci iş hansında ki, sənin hilən bacarığın yoxdur, sənlik bir iştirak yoxdur. O işdə də nə eləmə? Narahatçılıq göstərmə. Yəni, acizlik göstərmə və narahatçılıq göstərmə. Aydındır bu iki şey. Və həzəfi cəmil umur, və bu da bütün işlərdə belədir. Ləkin əndəl mümin, lakin müminə gəldikdə isə nədir? Əlləzi fihi hilə huva mə əmərəhullahu bihi və əhəbbəhu ləhu. Nə edə ki, onun hiləsi var, iştirakı var. O deyir, Allah ona əmr etdiyi və sevdiyi bir şeydir. Finnallah ləm yəmurhu illə bimə fihi hilətun ləhu. Çünki Allah deyir, ona əmr etməz, əgər onun orada iştirakı olmasa, onun orada hiləsi, gücü olmasa. İzlə yükəllifullahu nəfsən illə vusəhə. Çünki Allah deyir, bir nəfsi ancaq bacardığı qədər yükləyir. Və qəd əmərəhu bi kulli xeyrin ləhu fihi hilə. Artıq Allah deyir, qula hər o xeyri əmr etmişdir ki, hansında ki onun iştirakı var, gücü var, hiləsi var. وَمَا لَا حِيلَةَ لَهُ ف۪يهِ وَهُوَ مَا اُصِيبَ بِهِ Lakin o şeydə ki, onun iştirakı hiləsi yoxdur, yəni gücü, qüdrəti yoxdur və başına gəlib o müsibət onun feili, iştirakı olmadan nədir? Orada səbirdir. وَاِسْمُ الْحَسَنَةِ وَسَيِّئَةِ يَتَنَاوُ الْقِسْمَيْنِ Sonra yəni yaxşılıqlar və pisliklər bu iki əmrin ikisinə də aiddir. Yaxşılıqlar və pisliklər Bu iki şeyi ikisini də əhatə edir. Birinciyə misal, yəni qulun öz feilləri, buna misal, Allah təala buyurur. Mə cəə bil həsənəti fələhu aşru əmsəlihə və mən cəə bil seyyiəti fələ yücizə illə misləhə. Allah təala Ənam surəsi 160-cı ayədə buyurur. Mən cəə bil həsənə. Kim bir həsənətlə gələrsə, yaxşı əməllə gələrsə, yəni özü yaxşı əməl edərsə, Nədir onun üçün? Fələhu aşru əmsəlihə. Onun üçün 10 misli var. Və mən cəə bisseyyiə, kim bir pisliklə gələrsə, pislik edərsə, yəni öz feilidir, fələ yücizə illə mislihə. O deyir, yəni yalnız o mislində deyir, cəza çəkər.
Başqa ayədə Allah təala buyurur: "İn əhsəntum əhsəntum li enfusikum və in əsəətum fələhə." Yaxşılıq etsəz öz nəfsinizə yaxşılıq etmiş olursunuz. Pislik etsəz yenə də özünüzə qarşı. İsra surəsi 7-ci ayə. Yəni burada pislik etmək, yaxşılıq etmək nisbət olunur qula. Yəni qulun hiləsi olan bir şeydir. Həmçinin Allah təala Şura surəsində buyurur: "Və cəzəu səyyiətin səyyiətun misluhə." Və pisliyindir mükafatı, cəzası elə onun misliyində olan pislikdir. Yəni onun misliyində olan cəzasıdır. Və həmçinin Allah təala buyurur Bəqərə surəsi 81-ci ayədə: "Bələ mən kəsəbə səyyiətən və əhatat bihi xatiətuhu." Əksinə kimdir bir pislik toplayarsa və o pisliklər, o xatalar onu deyir, bürüyər. Yəni pislik toplamaq nədir? Öz feilidir. Aydındır. Və digər ayətlər bu barədə, yəni bu cinsdədir, çoxdur, vallahu aləm. İkinci qism isə yenə də yaxşılıqlar və pisliklərdir, lakin qulun iştirakı ilə olmayan yaxşılıq və pisliklər. Demək, yaxşılıq və pisliklər Allahın kitabında iki cürdür. Qul edən və qulun başına gələn. Aydındır. Qul edən misalları çəkdik, indi gəlir ikinci qism, hansı ki qulun başına gələn. Məyəcri aləl-əbd bi qeyri fiyəlihi minən ni'əm vəl-məsəib. Yəni qulun başına gələn nemətlər və müsibətlər. Onun iştirakı olmadan. Necə ki Allah təala buyurur: "Mə əsabəkə min həsənətin fəminəllahi və mə əsabəkə min səyyiətin fəmin nəfsik." Allah təala Nisa surəsi 79-cu ayədə buyurur: "Sənin başına gələn yaxşılıq Allahdandır və başına gələn pislik isə sənin özündəndir." Yəni bu nədir? Nemətlər və müsibətlərdir. Hansına ki yaxşılıq və pislik deyilir. Aydındır? وَالْاَيَ قَبْلَهَا Bu 79-cu ayədə Nisa surəsi, 78-ci ayədə də yenə də bunlar qeyd olunur. وَالْحَسَنَ فِي هَتَيْنِ الْاَيَتَيْنِ Bu hər iki ayədə 78 və 79-cu ayələrdə həsənə deyəndə, yaxşılıq deyəndə qəst olunan neymətlərdir. Səyyəə deyəndə, pisliklər deyəndə qəst olunan nədir? Müsibətlərdir. Aydındır bu. وَهَذَا هُوَ سَنِي مِنَ الْقِسْمَيْنِ Bu da yəni ikinci qismdir. Sonra deyir ki, Sonra qalə rahiməhullah. Sonra Şeyhülislam davam edir, deyir ki, rahiməhullah, "Fənnəl insənə leysə məmuran ən yanzura iləl qadar, əndəmə yu'umərü bihi minəl əfəl." Yəni, insan deyir, qədərədir baxmaq əmr olunmayıb. Nə vaxtı? Nə vaxt ki, ona əmr olunub yerini yetirməyə? Nə vaxt ki, ona əmr olunub yerini yetirməyə? Onda deyir, əmr olunmayıb qədərə baxsın. Yəni, qədərə baxmamalıdır. Əmrə baxmalıdır. وَلَكِنْ اِنْدَمَا يَجْرِ عَلَيْهِ مِنَ الْمَسَائِبِ اَلَّتِ لَا حِيلَةِ لَهُ فِي الدَّفْئِهَا Lakin haçan baxır qədərə? Nə vaxt ki, onun hiləsi yoxdur, iştirakı yoxdur, başına gələn müsibətdir, onu dəf etməkdə acizdir. Onda qədərə baxır. Haçan ki, dəf etməkdə aciz deyil, yerinə yetirməlidir, onda dir qədərə baxmır. Haçan qədərə baxır, haçan ki, onun orada iştirakı yoxdur. Aydındır. فَمَا أَصَابَكَ بِفِعْلِ ədəmiyin o bi qeyri fi'lihim fəsbir aleyh. Və nə ki, dir, başına gəlirdir insanlar, adamlar tərəfindən və qeyri, yəni adamlar olmayan tərəfindən bir müsibətlər, dir, sən neynirsən orada? Səbr edirsən. Və razı qalırsan və təslim olursan. Necə ki, Allah təala buyurur, mə əsabə min musibətin illə bi iznilləh. Nə müsibət baş verirsə, yalnız Allahın izni ilə olur bu. Və mən yu'min billəhi yəhdi qalbih. O zamandır kim Allaha iman edərsə, yəni o qədərə iman edərsə, Allahdır qəlbin yönəldər, hidayət verər. Və ləhəzə qalə Ədəm li Musə və ona görə dedir, Ədəmdir Musa əleyhissalama nə deyir? Ətəlumuni alə əmrin qaddarahullahu aleyyə qablə ən uxləq bi ərbəinə sənə. Sən məyər məni deyir, ona görə mi qınıyırsan ki, Allah mənə təqdir etmişdi bunu, məni 40 il yaratmamışdan qabaq. 40 il məni yaratmamışdan qabaq mənə təqdir etdiyim bir şeyə görə mi mənə qınıyırsan? Yəni, qınıyır nəyə görə? Ki, sən səbəbindən biz zürriyyətin cənnətdən qovuldu, yəni bu şeyə görə. Hə? Yəni, sənin günahın ucubatından oldu bu. Amma qınaq orada günaha görədir. Hə? Kim deyər? Günaha görədir qınaq. Yəni, Musa əleyhissalam, Adəm əleyhissalamın günahına mı görə qınayır? Yoxsa günahın səbəbinə görə, nəticəsinə görə? Yəni, sənin günahın ucubatından, günahın özünə yox, günaha tövbə eləyir. Amma onun nəticəsindən, yəni onun pis nəticəsi idi. Günaha çünki tövbə edir. Deyir ki, fəhəccə Ədəm Musa. Adəm bu sözlə Musanı deyir, üstələyir.
Yəni sporda münaqişədə üstələyir. Lənnə Musa qalə lahu, çünki Musa ona nə deyir? Limazə əxraçtənə və nəfsəkə minəl cənnə. Nəyə görədir məni özü və bizi cənnətdən çıxartdın? Fələməhu aləl musibə əlləti həsrət bi səbəbi fiyəlihi. Onu dirqınır o müsibətə görə, hansı ki onun etdiyinin səbəbi ilə baş verib. O etdiyinə görə yox. Ləli əcli kavnihi zənbə. Günah olduğuna görə yox. Əmmə kavnuhu li əcli zənb. Qaldı ki, günaha görə, necə ki, bəzi tayfalar insanlardan elə zənn edir ki, güyəm ki, orada günaha görə edib. Fələysə murad bil hədis. Hədisdə qəst deyir, o deyil. Finnə Ədəm aleyhissələm kənə qad təbə minəzzəm. Çünki Adəm aleyhissələm artıq o günahdan tövbə etmişdi Musa aleyhissələmlə görüşəndə. Və təyib minəzzəm kəmən zəmbələh və günahdandır tövbə edən sanki günah etməmiş kimidir. Və lə yəcuzu ləvmü təyib bi ittifəqin nəs. Və insanların ittifakına görə, yəni tövbə eləyəni dirqınamaq icazəli deyil. Yəni tövbə eləyib dahi, yəni ondan sonra nə qınıyırsan ki? Qalə Əlləm İbn Qeym rahiməhullah buyurmuşdu fətədə minə həzəl hədis usulən azimə min usulü limən. Bu hədis deyir böyük bir üsulları deyir əhatə edir. İmanın üsullarından böyük üsullardır. İmanın üsullarından böyük bir üsullardır bu. Birincisi üsullarından ənnə Allahə subhanəhu məvsufun bil məhəbbə və ənnəhu yuhibbu həqiqətən. Allah deyir burada sevgi ilə vəsf olunub. Hədisin əvvəlində nə gəlir? El-mü'minul qavi xeyrun və həbbu ilə Allah. Güclü mömin xeyirlidir və Allah üçün daha sevimlidir. Sevgi. Sevgi sifəti var. Allaha nisbət olunur. Və sevgi burada həqiqi mənadadır. Bu imanın üsullarındandır. Allahın, yəni ki, sevgi vəsfi olması. Və ən böyük vəsflərdəndir. Hansı ki, bidət əhli inkar edir. İkinci üsul. Ənnəhu yuhibbu muqtada əsməihi və sifətihi. Allah deyir, öz ad və sifətlərinin əsərini, təsirini sevir. Çünki nə deyir orada? Və mə yuvafiquhə və ona müvafiq olanı da sevir. Çünki orada nə deyir? Əl-müminul qavi əhəb. Güclü mömin daha sevimlidir. Və Allahın adlarından nə var? Əl-qavi. Əl-qavi Allahın adlarındandır, güclü. Və Allahın adının əsərindəndir. Ki, yəni, insanlardan da, qullarından da eləsini yaradıb ki, güclüdür. Aydındır. Allah güclüdür və məxluqatından da güclüləri yaradıb və sevir onları. Allah öz, yəni, adının, sifətinin əsərini sevir. Ondan gərəkən şeyləri sevir. Aydındır. Bu da üsullardandır. Və həmçinin Allah qavidir, dedik, Allah güclüdür və güclü mömini də sevir. Allah təkdir və təki sevir. Allah gözəldir, gözəlliyi sevir. Allah alimdir, alimləri sevir. Allah nazifdir, təmizliyi sevir, nazafə. Nazif, təmiz olan deməkdir. Və mümin yuhibbul müminin. Allah mümindir, müminləri sevir. Muhsindir, muhsinləri sevir. Sabirdir, səbredənləri sevir. Şəkirdir, şükredənləri də sevir. Yəni, bu hamısı nədir? Allahın ad və sifətlərinin nəyidir? Əsəridir. Ondan gərəkən təsirdir. Aydındır ki, Allah Taalanın bu adları və sifətləri, hansı ki Allah Taala sevir, öz məxluqatında da öz əksin tapır. Aydındır. Və həmçinin üsullarından, yəni bu hədisdə keçən iman üsullarından, ənnə məhəbbətuhu lil mümininə tətəfədəl. Allahın deyir, möminlərədir sevgisi müxtəlifdir. Biri obursundan daha üstündür. Yəni, birini sevir, obusunu ondan daha çox sevir hədisinin özündə. Yəni, güclü mömini zəif mömindən daha çox sevir. Aydındır. Sonra deyir ki, hər ikisində xeyir var. Aydındır. Yuhibbu bəduhum əksər min bəd. Yəni, bir qismini digər qismindən daha çox sevir. Yəni, güclünü zəifdən daha çox sevir möminlərdən. Aydındır. Həmçinin üsullardan burada, ənnə səadətil insan fi hirsihi ələməyən fəvhu fi məaşihi və məadihi. İnsanın səadəti, xoşbəhliyi nəyidədir? Ona fayda verən şeydə hərislik göstərmək. Dünya və axirətində fayda verən şeydə hərislik göstərməyindədir. Hərislik nədir? Huva bəzlül cəhdi və istifrağul vusai. Yəni, öz gücünü sərf etmək, tam ortalığa qoymaq buna hərislik deyir. Yəni, hirs göstərmək, hərislik göstərmək. Fəzə sadəfə məyən təfiu bihi əl-həris kə
kâne hirsu mehmuda. Ve eğer deyir, onun deyir, hərisliyi deyir, təsadüf edərsə fayda verdiği, fayda verilən bir şeylə, onda deyir, onun deyir, hərisliyi təriflənəndir. Yəni, fayda verən şeydə sərf edib öz hərisliyini. Demək, təriflənir. Fayda verməyən şeydə hərisliyi sərf edəndə nə olur? Qınanılır. وَكَمَالُهُ كُلُّهُ فِي مَجْمُوهَ زَيْنَ الْأَمْرِينَ Demek onun kamilliyi bütövlüklə bu iki şeydədir. En yakuna hərisən, birincisi tam gücünü sərf etmək, yəni həris olmaq, yəni qətiyyətli olmaq, tam sərf etmək gücünü, həris buna deyilir. وَنْ يَكُونَ حِرْسُهُ عَلَى مَا يَنْتَفِيُ بِهِ Və onun hərisliyi faydalı, fayda verən şeylərdə olsun. Yəni bu iki şey cəm olmasındadır, kamilliyi. فِنَّ حِرْسَ عَلَى مَا لَا يَنْفَعُ O fi'l mə yənfəuhu min qeyri hirsin, fətəhu min əl-kəməl bi qadr mə fətəhu min zəlik. Çünki əgər hərislik göstərərsə fayda verməyən şeylərdə və yaxud əksinə fayda verən şey, amma hərislik göstərməzsə, deyir, ona uyğun, yəni işindən aslı olaraq ona uyğun kamillikdən itirəcək. Aydındır. Vəl-xeyr kulluhu fil-hirsə ələ mən yənfəuhu. Demək, yəni bu hədis nədir? Üsuldur, üsuldur hədis. Demək, bütün xeyr hamısı neydədir? Hərislik göstərmək faydalı olan şeydir. Aydındır. وَلَمَّا كَانَ حِرْسُ الْإِنْسَانِ وَفِعْلُهُ إِنَّمَا هُوَ بِمَعُونَةِ اللَّهِ وَمَشِيئَتِهِ وَتَوْفِيقِهِ أَمَرَهُ أَنْ يَسْتَعِينَ بِاللَّهِ Sonra deyir, insanın deyir, hərisliyi, onun feilin yerini yetirməsi, Allahın köməkliyi ilə, onun istəyi ilə, onun müvəffəqiyyəti ilə baş verir deyə Allah təala deyir, Peyğəmbər s.ə.v. nəyə yönəldir? Əmr edir ki, yardımı Allahdan umsun. Sonra bu şeyi deyir, əldə etmək üçün Allahdan istəməlidir yardımını və bununla deyir, onda deyir, cəm olunur, İyyəkə nəbudu və İyyəkə nəstəyin məqamı. İyyəkə nəbudu, yalnız sənə ibadət edirik, nədir? Hərislik göstərir ən faydalı şeydə, Allaha ibadət etməkdə. Aydındır, tam gücünü sərf edir, ən faydalı şeydə Allaha ibadət etməkdə. Dünya və ahirəti üçün ən xeyirli şeydir. Və sonra da Allahdan kömək olur, İyyəkə nəstəyin, aydındır. فَإِنَّ حِرْسَهُ عَلَى مَا يَنْفَعُهُ عِبَادَةٌ لِلَّهِ تَعَالَى Çünki deyir, onun deyir, faydalı şeydə hərisliyi Allaha ibadət etməsidir. Bu da deyir, tamamlanır neylə? Yalnız Allahdan yardım ummaqla. فَأَمَرُهُ أَنْ يَعْبُدَهُ وَيَسْتَعِينَ بِهِ Və ona görə də Peyğəmbər s.ə.v. bu hədislə bildirir ki və əmr edir ki, Allaha ibadət etsin və Allahdan yardım umsun. وَالْحَرِسْ عَلَى مَا يَنْفَعُهُ الْمُسْتَعِينَ بِاللَّهِ ضِدُّ الْعَاجِزِ Sonra deyir, yəni, ona faydalı verən, fayda verən şeydə hərislik göstərib Allahdan yardımı uman kəs acizin əksidir. Zəifin əksidir. Aydındır. Fəhəzə irşadun ləhu qablə vuqul məqdur ilə mə huva min əzəmi əsbəbi husulihi. Bu deyir Peyğəmbər s.ə.v. tərəfindən nədir? İrşaddır, yönəltmədir. Qablə vuqul məqdur, yəni bir şey ki, onun üçün təqdir olunub, yazılıb onun üçün. Onun hələ baş verməmişindən qabaq o səbəbi deyir, əldə etsin. O səbəbi əldə etsin. Ki onun üçün nə ki yazılmayıb xeyirdən yönəldir, yəni onun nə cür nə əldə etmək olar, hansı yolla. Ən böyük səbəbdir, deyir. Və huvə hirsu aleyhi məl istəyəni. Yəni həmin şeydə hərisliyi göstərib, yəni Allahdan yardım ummaqla, hansı ki bilərək ki, bütün işlərin yəni cilovu Allahın əlindədir. Və ondan başlayır və ona da qayıdır. Sonra deyir ki, فَاِنْ فَاتَهُ مَا لَمْ يَقْدِرْ لَهُ فَلَهُ حَالَتًا Sonra deyir, Allah onun üçün yazmayan bir şeydir. Ondan yan keçərsə, bunun da deyir ki, halı var. Bunun ki, halı var. Acizlik, acizlik. O da deyir, yəni şeytanın əməlinə qapı açır. فَيُلْقِهِ لَاَجِزْ اِلَى لَوْ Həmin o acizlik onu atır لَوْ kəlməsinə, əgər kəlməsinə. Acizdir. Yan keçdi, əldə edə bilmədi. Nəyə əl atır? Əgər belə etsəydim. Əl atır ona. Və lə fəidə min ləv həhuna. Bu zaman deyir, ləvunun deyir, faydası yoxdur. İş keçəndən sonra ləvunun deyir, faydası yoxdur. Əgərin faydası yoxdur. Əksinə bu deyir, yəni qınağın qapısını açır. Acizliyin, qəzəbin, təəssüfün, kədərin. Bunlar da hamısı nədir? Şeytanın əməllərindəndir. Qınaq, acizlik, Qəzəb, təəssüf, kədər. Hamısı şeytandandır. Və ona görə Peyğəmbər s.ə.v. yəni qadağan edir, yəni şeytanın qapısını açmamaq.
Deyir ki, yani iftitah əməli ki, yani bu əməlin yani qapısını açmasın. Və əmərəhu bil hələti səniyə. Yönəldir onu, əmr edir. İkinci hala. Deyir, iki dənə halı var. Birincisi nədir? Ləv deməsidir. İkinci hala yönəldir. O da nədir? Və hiyə nəzar iləl qadar və müləhəzəti. Qədərə baxmaq. Onu mülahizə etmək. Və ənəhu ləv qaddərə qudirə ləhu. Əgər onun üçün bu yazılsaydı, təqdir olunsaydı, mütləq ondan yan keçməzdi bu. Mütləq əldə olunardı. Heç kəs qalib gəlməzdi. Heç kəs üstələməzdi onu. Yəni onun üçün bu yazılsaydı, heç kəs onu üstələməzdi. Mütləq o əldə edərdi onu. Fələm yəbqə ləhu həhunə ən fəmin şuhudul qədər. Və o zamandır onun üçün ən faydalı nə qalır? Qədəri müşahidə etmək. Ən faydalı şey onda onun üçün qədəri müşahidə etməkdir. Və məşiyyətur rabb ən nəfizə və deyir, Rəbbinin deyir, məşiyyəsini, keçərli, nüfuzlu istəyini deyir, müşahidə etməsidir. Hansı ki deyir, qədəri vacib edən odur. Təqdir olmuş bir şey vacib edən odur. Allahın istəyi. O in intəfət imtənə vücuduhu. Əgər o istək orada yoxdursa, mümkün deyil onun vücudu. Mümkün deyil baş verməsi. Ona görə deyir ki, fin qaləbəkə əmrun fələ təqullu ənni fəaltu ləkənə kəzə və kəzə. Və sənə deyir, yəni bir iş səni deyir, üstələsə, yəni sən onu əldə edə bilməsən, demə ki, əgər bunu belə etsəydim, başqa cür etsəydim, onda belə-belə olardı. Lakin nə dinən? Qaddarallah və məşə fəalə. Dinən ki, Allah təqdir etmişdi və nə istədi? O da baş verdi. Yalnız Allahın istəyi baş verdi. Hər halda, yəni Allahın istəyi baş verib. Fə ərşədəhu ilə məyən fəuhu fil hələtəyin. Və demək, yəni Peyğəmbər s.ə.v. hər iki halda hansı fayda olsa ona yəni yönəltdi qulu sahabəsini. Və hələtü husul mətlub, birinci yəni hal. Tələb olunan şeyi əldə etmək üçün nə eləmək lazımdır? Hərislik göstərirsən, aciz olmursan, hə? Allahdan yardım umursan, faydalı olan şeydə. Yəni, bu birinci haldır. Yəni, nə cür nə əldə etmək olar? Və ikinci hal hansı ki, səndən yan keçərsə nə eləmək lazımdır? Aydındır. Yəni, can atırsan bir şeyi yerinə yetirməyə, faydalı olan şeyə, Allahdan yardım umursan və zəiflik göstərmirsən. Bu birinci hal, əldə etmək üçün. İşdir səndən yan keçərsə ikinci haldır. Onda nəyə yönəldir? Ləv demə, yerinə nə demə? Qaddar Allah, məşə fəal. Və li həzə kənə həzə l-hədis, mimmə lə yustəğnə anhu l-abd əbədən. Və ona görə bu elə hədislərdəndir ki, heç vaxt qul bundan deyir, yəni, elə bir ki, yəni daima bu hədisə, yəni bu kimi hədisə möhtacdır. Bəl huva əşəddu iləyhi daruratan. Yəni, bu, onun üçün zəruridir, yəni. Bu elm, bu məlumat, bu hədis onun üçün deyir, bir qul üçün zəruri bir məlumatdır. Və huva yətədəmun isbətəl qədər, hansı ki deyir, bu hədis qədərin isbatını deyir, özündə daşıyır. Və l-kəsb, nə cür nə kəsb etmək, əldə etmək, ixtiyar, yəni ixtiyar yönəlməsi. Və l-qiyam bi ubudiyyə zahirə və batinə fi hələtəy. Və ubudiyyəni yerinə yetirmək, aşkarda və batində içində olan iki halın ikisindədir. Bir şeyi, tələb olunan bir şeyi əldə etmək və onu itirəndən sonra nə eləmək? Aydındır. Və billəhi tövfiq. Ondan sonra gəlir axırda məsələlər. Birinci məsələ. Əl-İmran surəsinin iki ayəsində keçən, iki ayəsinə aid olan təfsir, yəni iki dənə ayə keçdi orada. Birinci, ikinci. İkisində də məna demək olar ki, eyni idi. Münafiqlər haqqında. İkinci məsələ. Ənəhi sarih ən qəvl ləv. Aşkar qadağa. Ləv kəlməsini işlətməsində, yəni əgər kəlməsini işlətməsində, izə əsabəkə şey, əgər bir şey başına gələrsə, bir müsibət ona üz verərsə, o zaman ləv kəlməsini işlətməsin. Yəni, ləv kəlməsini mütləq işlətməmək yoxdur. Haçan işlətmirsən, haçan ki, başına müsibət gəlir, onda işlətmirsən əgər kəlməsini. Aydındır. Üçüncü məsələ, təlil məsələ bi ənə zəlikə yəftəhu əmələ şeytan. Məsələnin təlili, yəni məsələnin səbəbi. Nəyə görə demək olmaz? Çünki bu, şeytanın əməlinə qapı açır. Dördüncü məsələ, irşad ilə kələmil həsən. Dördüncü məsələ, gözəl kəlama deyir yönəltmək. Yəni, bu kəlamı demə, bu sözü işlətmə, yönəldir nəyə? Daha gözəlinə. Hansı ki, yerindədir, onu işlədəsən. Beşinci məsələ, əl-əmr bir hirs ələ məyən fəu məəl istəyəni billəhi. Beşinci məsələ, yəni, əmr edir, faydalı olan şeydə
can atma, hərislik göstərmə, Allahdan yardım umaraq. Və 6-cı məsələdəki nəhi əndid dizəlik bu şeyin əksini qadağan etməsi, o da nədir? Acizlik, yəni zəiflik göstərmək. Və bununla yəni bu fəsli bitiririk. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa əntə əstəğfiruka və etubu ilayk.